hazırda həm efirimizin qonaqları, həm də ki yayımızı davam etmək üçün istəyirəm sizin nəzərinizə çatdırım ki, bu günləri biz əbəs yeri deyil, adi qonaqlar deyil, özəl bir qonaqlar dəvət etmişik ki, rəssamımız Nihal Əhmədova və onun balaca rəssamı Aydan Nəcibov bizimlə bərabərdir. Xoş gəlib, səfa gətirmisiniz. Aydanımızın neçə yaşı var bizim balacamızın? 12 yaşı var və buyur mikrofon zəhmət olmasa. Nihal xanım, Nihal xanım bizim rəssam, gözəl bir rəssam əsərini səhifələsində gördüm və çox bəyəndim. Həmin o rəssam əsərlərini yaradan, bax, gözəl, balaca, istedadlı balalarımız var ki, bu günləri Aydan bizim üçün nə çəkəcək, Nihal xanım? Bugün Aydan bizim üçün Şuşa qalasının rəsmini çəkəcək. Şəkili səhifədə görüb çox bəyənmişdi. Bizim tələbələrin sevimli şəkillərinə çevrilib artıq Qarabağ mövzusundakı şəkillər. Xüsusilə də Şuşa qalasına çox önəm verirlər. Ona görə inşallah bugün planlaşdırırıq Şuşa qalasını çəkəcək. Şuşa qalasını. Heç mikrofonu heç bugünə kimi işləmişsən belə belə deyək də ağır əsərlər yoxsa yox hələ? Bəli, işləmişəm. İşləmişəm. Onda o zaman sənin əlində 2-2-dir. Bunu çəkmək düzüm də Nihal xanım yanında olandan sonra əminəm ki, gözəl olacaq. Odur ki, sən artıq yavaş-yavaş başla. Bugünləri bizim mətbəx rəsimlərə boyanıb, rəsim əsərlərinə boyanıb, biraz da mətbəximiz də gələcək. İnşallah aşbazımız gəlib çatacaq, gecikib bir balaca deyəsən. Balaca Aydan neynir burada, nələr yaradır? Şuşa qalasını çəkirsən, aferin, Aydanımız Şuşa qalasıdır, bəzi yer, düz yer burada. Şuşa qalasınınla bağlı, burada hal-hazırda Şuşa qalasını, Aydan dedi işləməmişdir, düzüm, yoxsa işləmişdir bugünəki Şuşa qalasını? Birinci dəfədə Aydanımız Şuşa qalasını. Uşaqlarda bax, rəsmə qarşı bu marağı, görgü, deyək ki, qabiliyyəti nə vaxtdan aşkar eləmək lazımdır? Əslində, tövsiyə olunandı ki, məktəbli yaşından, yəni 6 yaşdan başlayaraq, çünki məktəbə gidəndə uşaqlar adicə qələm tutmağı öyrənir, əlləri bərkir, əl reseptorları möhkəmlənir. Ondan sonra artıq rahat şəkildə istənilən texnikanı mənimsəyə bilirlər. Ona görə 6 yaşdan tövsiyə olunandı. 6 yaşdan tövsiyə olunandı artıq, ehtiyatda o, batırmayasan köynəyini. 6 yaşdan artıq uşaqlar və fırçanı tutmaq üçün onlara qələm yazar kimi də əldən tutub göstərmək lazımdır. Necə ki, əli hiçbir xətti deyil, əldən tutub yazırlar. Bu fırçada da mı elədir? Hə, biraz lazımdır, amma burada biraz sərbəstlik də var, rahatlıq da var. Yəni, bəzən, məsələn, mənə rahat olan texnika tələbələrimə rahat olmur. Amma mən baxıram ki, onlar özlərinə rahat olan cür işləyəndə daha gözəl nəticələr alırlar. Yəni, biraz fərdidir bu proseslər. Aydan, neçə müddətdir sən artıq rəsimlə məşğulsan? Bir ildir artıq. Bir ildir artıq rəsmə gedirsən və bir ildir daha çox rəsmə nə yaxşı, həvəsin mi gəldi, yoxsa evdə məsləhət bildirlər ki? Yox, mənim həvəsim var idi əvvəlcədən, sonra valideynlərimlə məsləhətləşib Nihal müəllimənin yanına gəldim. Deyirəm ki, başımız o qədər cəbhəyə, müharibə xəbərlərinə qarışdı ki, bir düşmənimizdən canımız bitdisə, ikinci düşmənimizi unutduq. İkinci düşmənimiz isə gözü görünməz bir düşməndir. O da pandemiya, koronavirus adlı bir xoşa gələn və xoşa gəlməz bir düşmənimiz var. Buyurun, çayda sözüm sizin üçün, balaca Aydanımız üçün də, gözəl qızımız üçün. Amma dostlar, unutmayın ki, hər nə də olsa, bilirəm, bir çoxlarımız artıq bu müharibədə bir qalib olduğumuz kimi tezliklə istəyir ki, pandemiyada da qalib olaq. Bu qalibiyyət artıq bizim öz əlimizdədir. Burada yükü biz əskərlərin üzərinə, hərbiçilərimizin üzərinə qoya bilmirik. Buradakı yük artıq bütün hər bir vətəndaşın üzərinə düşən bir yük olur. Bilirəm, sizin də bir çoxlarınız narazılıq eləyirsiniz pandemiyaya gələn zaman, koronavirusun adını eşidən zaman, hər kəs artıq qulağını götürdür, yorulduq, nə qədər olar. Təcili bu xəstəliyi də dəf eləyək ki, artıq biz də əvvəlki adət etdiyimiz gündəlik yaşamımıza qayıdaq. Və bu narazçılığı da elə əminim ki, sizin dilinizdən bu balaca körpəmizin də dediyi kimi elə tam yerinə düşmüş oldu. Bizim evimizdə də qutamıyor, koronavirus. Burada bizim başımıza nə iş gəldi bilmirik. Bütün şəhər elədi, bütün şəhər. Bütün şəhəri. Nətər olacaq bu, nə bilim? Deyiblər, ayın 27-si hər yer açılacaq. Elə danışırlar, televizyonda. Hə, belə də danışırlar da. O birisilər də belə-belə danışırlar, televizyondakilər də. Bu, maskam belə çəkəndə, belə çəkəndə şeyə, buna, dodaq əzətlərəm. Hə, şeydə belə adam nəfəs ala bilmir. Hə, adam təngə nəfəs olur, istəyir çıxartsın maskanı da, bezdi yer maska takma. Aşağı yerində bir nəfəs alıqdır, polis dələr üçün
Televizyonda deyirlər ki, maskanı taxın, cah belə, cah belə, cah belə. Özünün işin gəlində. Söylə çıxırsan, polis deyir, sənət verir, icazə almışsan. Sən sənət neysən? Davam edirik dostlar. Yeni xəbərlərdən nələr var, nələr yox, birazdan sizə çatdıracağım. Gəlin görək bizim rəsim əsərimizin vəziyyəti nə yerdədir? Artıq yavaş-yavaş deyirsən, bitirmək üzrəyi yox. Əsərimizi balaca qızımız, qızcığazımız necə çəkir? Məlim əsir, Nihal xanım. Çox yaxşı işləyir. Açığı aydan bugün olduğundan daha sürətli və daha həvəsli görünür. Mən elə gəlir, bu burada olmağımızın da bunda böyük tövbəsi var. Çox həvəslidir və çox belə görürəm ki, böyük maraqla işləyir. Aydan, bugün efirdən, evdə, hal-hazırda evdən səni izləyənlər var ailə üzvlərindən? Bəli, var. Kimlər izləyir? Bundan salamlarımızı çatdıraq olaraq. Babam, nənələrim, babalarım, bütün qohumlarım izləyir. Hamısı səni izləyir, bu Bakıda yaşayırlar mı hamısı? Bəli, bir babam gedir Şəkidə yaşayırlar. Buradan onda həm Şəkiyə, həm Bakıda yaşayan Aydanın qohumlarına hər birinə salamlarımızı çatdıraq və eyni zamanda bu cür gözəl istedadlı balalarımızın istedadını kəşf etməyə nə gözəl ki, valideynləri baş şərait yaradır. Aydan hal-hazırda daha çox nəyini çox sevişdiniz, suyu boyalarla yoxsa? Ümumiyyətlə, uşaqlar üçün fırçaya daha çox hansı boya rahatdır ilk başlamaq üçün? İlk başlamaq üçün quaş boya çox rahatdır. Yəni, quaş boya tərkib etibarilə həm yağlı boyaya, həm sulu boyaya yaxındır deyə birbaşa biz quaşla başlayırıq. Sonra yavaş-yavaş artıq uşaqlar öyrəşirlər çəkməyə. Quaş boya elədir ki, səhvləri asanlıqla düzəltmək olur. Yağlı boyada biraz bu çətin olur deyə. Daha sonra yağlı boyaya keçirlər. Bu da təbii ki, tam olaraq uşağın potensialından asılıdır. Eləsi olur bir neçə aya, eləsi olur bir ilə yağlı boyada işləməyə başlayırlar. Amma hamı həvəslə gözləyir ki, nə vaxt yağlı boyaya keçəcək. Yağlı boya daha rahatdır da, onda düzdür mü? Daha profesional hesab olunur deyə. Yəni, özlərini daha çox rəssam kimi hiss edirlər yağlı boyada işləyən. Ona görə çox həvəslənirlər, tezliklə keçməyə çalışırlar. Bugünə kimi çəkdiyin ən sevdiyin əsərlərdən hansıdır? Nə bəyənmisin çəkməyi? Ən çox bəyəndiyim, anamın adında elədiyim, çəkdiyim hədiyə. Bir də mənimə daha çox kömək elədiyi bir dənə rəsimim var o. Mən bu qədər çox, əslində çox şəkilim var, indi yadımda deyil, amma çoxunu sevirəm. Hətta mən qeyd eləyəcəm, mənim də evlatlarım, düz indiki uşaqlar 7 yaşında biridir, 9 yaşında biri. Böyüyüm düzdür, rəsmə gedir, hələ ki başlayıb ancaq karandaşla falan çəkməyin, ilk öncə nədən başlayırlar. Daha çox anamdadırlar deyənə soruşana deyirəm ki, onu anam daha yaxşı bilir, nənələrindən soruşaq görür ki, bu dəqiqə nə çəkilir. Amma hər həftə, hər həftən şəmbi bazar günləri mən bağa gedən zaman, balaca oğlum düzdür, rəsmə getmir, o mən üçün gülməli şəkillər çəkir. Elə biri yadıma çıxdı ki, danışa-danışa ki, bir dəqiqə avtomobildədir. İndi xahiş edirəm, redaktoruma maşınla gətsin, göstərim. Yəni, əslində çox gülməli bir əl işidir. Bilməm nədənsə, yəqin anasını elə görür. Hər mən gələndə əlinə bir qələmlə kağız alır, gedir oturur kənarda ki, sənə hədiyə eləmişəm. İndi bax, dedi, anasına hədiyə. Və sənə deyim ki, nə qədər o hədiyə mənə xoşdur. Sənin bu çəkdiyin əsər nə qədər anana xoşdur. Yəni, adi cızma qara elbə, böyük bir dənə kağızda balaca burada bir dənə anasını çəkib, iki özünü çəkib, qardaşını çəkib, iti çəkib, evin şəklini çəkib, balaca verib. Və mən onları hər dəfə götürəndə arxasına tarix yazıram ki, hansı vaxt bunlar mənə bunu bağışladılar. Ki, onları yığıram, saxlayıram və artıq deyirəm də uşaqlıqdan bu yana nələr ki mənə özləri hazırlayıblar. Hər gün saxlamışam, hərdən özləri də evdə görəndə deyir ki, bəs bunları sən niyə yığırsan? Deyirəm, böyüyəndə artıq siz ailə qurub, öz həyat yoldaşlarınıza köçəndə, öz eviniz olandan sonra mən biləcəm ki, artıq mənim evlatlarımın bax bu qədər mənə hədiyəsi olub uşaqlıqdan bu yana. Görüb bundan sonraki artıq verdiyiniz bax bu sadə hədiyələr mənim üçün də daha çox önəmlidir. Nəinki alınan, böyüdükdən sonra belə alınan bahalı bir hədiyələrdir. Çünki həqiqətən də dəyər, diqqət çox əzizdir, çox doğmandır. Bax sənin də o hədiyən, çəkdiyin rəsim ananın bu dəqiqə ən çox sevdiyi hədiyələrdən biridir. Bəlkə həmin dəqiqə anana ad günündə başqa bir hədiyələr də veriblər. Ola bilər maddi dəyər olmayan bir hədiyyə, amma bu hədiyyənin maddi dəyəri yoxdur. Bu ana üçün həmişə özəldir, həmişə dəyərli saxlayır. Necə ki, mən yığıram balaca o kağızları saxlayıram. Sənin anan da ona əminəm ki, evin ən gözəl güvşəsindən asıb qızımın əl işini. Nə xoş mənə, nə xoş bizə, biz analara ki, bizim bu istedadlı, gözəl, göyçək balalarımız var. İnşallah tək ki, Allah onları analarına, valideynlərini də onlara çox bilməsin. Sən daim istedadlı olasan və artıq Azərbaycanın gözəlliyini, təbiətini tək burada deyil, Azərbaycan hüdudlarının kənarda da çəkərək bütün dünya ictimaiyyəti vəsf edəsən. İnşallah. Bax, yaxşı ki, siz də bu cür istedadlı qızıl balalarımızı görürsünüz, onların da əl işli kömək edirsə onlar. Neçə yaşdan artıq körpələr bu dəqiqə sizdə məşğul olan körpələriniz var? Xüsusilə söhbət uşaqlardan gedir. Əslində sizə deyim ki, müraciət olunur 3 yaş üçün, hətta 3 yaş tamam olmamış uşaqlar üçün, amma çox da bu tövsiyə olunan deyil. Çünki uşaq biraz
belə deyim də, boyanı dağıdır, fikri tamam ayrı yerdə olur, əl bərkimir, istər istəməz. Yəni 5 yaşdan artıq həvəslənirlər, məktəbə qədər vaxtdan həvəslənirlər. Düz indi onlar üçün kiçik belə rəngləmələr və s. eləmək də mümkündür, amma məsələn balaca rəngləmə eləyəndə uşağın gözü qalır artıq professional işlərdə, tezliyin. Biraz tələskəndirlər, çox həvəslənirlər. Görürlər texnikalar, yəni düşünülən qədər çətin deyil. Çox vaxt rəssamlıq haqqında biraz çətin, yəni olduqca çətin bir şey olduğunu və ya xüsusi bir istedad tələb elədiyini düşünürlər. Amma o qədər də çətin bir şey yoxdur. Bunu gördükcə daha da həvəslənirlər. Yəni 5 yaşdan artıq hər biri hazırlaşırlar və yaxud görürsünüz ki, uşaq gəlir 9-8 yaşında, balacanın 4 yaşı var və gedir onun şəkillərini evdə kopyalayır. Kursa gəlməsə belə çalışır nəsə bir şey eləsin. Amma incəsənətdə olmaq qızı nə edib işte? Böyüyəndə görürsən rəssam olmaq istəyəcəksən, yoxsa yox, yəni incəsənətə daxil olmaq istəyəcəksən, yoxsa elə bilmirsən, nə olmaq istəyəcəksən böyüyəndə? Mən böyüyəndə hüquqşünas olmaq istəyirəm. Əslində yaradıcı hüquqşünas, niyə də yox? Bu da bir istedaddır. Yəni ki, ən azı özünün bir istedadı, o istedadını da özünlə inşallah neçə ildə yaşdan fərqli olmaq. Artıq əli alışdısa, bu demək ki, bu da qalacaq. Bu bir velosiped sürmək kimi bir şeydir. Yəni rəsmi öyrəndinsə artıq bunu itirmirsən. Amma məsələn mən də rəsmi çox sevdiyimə baxmayaraq mənim elə bir əl qabiliyyətim yoxdur və düşünmürəm ki, bu uşaqlıqda nə qədər də çox şəkil çəkməyi sevsəm özüm çəkirdim də. Əmim rəssam idi və hal-hazırda da xalq rəssamı idi. Allah rəhmət eləsin gəni bütün rəssamlarımıza. Amma gəl ki, o istedad demək keçməlidir. İnsanın özündə olmalıdır da o istedad. Mən elə düşünmürəm açıqcası. Düzdür, yəni doğuşdan gələn istedad danılmazdır. Amma bəzən istədiyim ki, mən tələbələr arasında xüsusi istedadlı uşaqları görürəm. Biraz tənbəl olanı olur məsələn. Amma heç bacarığı olmayan, tam sıfırdan başlayan bir uşaq gəlir onu keçir və zamanla onun da yəni daxilə nəsə yaranır hətta istədiyim. Elə bir istedad, bir potensial üzə çıxır. Ona görə özünüzə qarşı ümidsiz olmayın deyərdi. Deyirsiniz bundan sonra, əlbəttə bundan sonra inşallah evladımla bərabər bir gözümüz aydın olsun, Şuşamızın gözü aydın olsun, Şuşamızın, Ağdamımızın, Kəlbəcərimizin, Laçınımızın gözü aydın olsun. Qarlı dağları deyir, aşaraq, çox ellər dolaşaraq, axır ki, öz vətənimizə, Qarabağımıza öz qədəmlərimizi qoyacaq. Şuşa əsərimiz artıq bizim hazırdır. Qaldırmaq olar belə ona. Bəh, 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 bəh. Şuşamız, Şuşa qalamız bizim balaca aydanımızın deyir, artıq gözəldir balaca fırçasının altından çıxıb. İnşallah o gün olsun ki, artıq Şuşamızın, bax bu özəl icazkar görüntüsünü gedək Şuşada. Şuşanı deyir görərək, o deyir gözəl yerləri görərək vəsf edək. İndi nə çəkir aydanımız, yoxsa siz çəkirsiniz İxal xanım? Buyur. Yox, aydan desə yaxşı olar. Aydan, nə keçir ürəyinə, nə çəkirsən, nə hazırlayırsan bizə? Bu mənzərə keçiriyindir Şuşa qalasından sonra. Müəllimənin köməyi ilə bir də bir şey əlavə eləmək istəyirəm. Bugün mənim müəllimənin ad günüdür. Aa, bəs niyə demirsiniz bugünlər? Sizin ad gününüzü bu, Nihal xanım? Həyatdan aydanın ürəyində qalıb, təsadüf elə gətirdi ki, deyəsən, başqa da kimlərinsə doğum günü idi. Bugün bizim SMM otağımızın, bəli, hal-hazırda bizim SMM təlimatçımız və eyni zamanda məlum xəbər təlimatçımız Könülün ad günüdür bugünləri. Qismətə bax, bugün Ağdamımızın qayıdış günü, Könülümüzün ad günü, Nihal xanımızın ad günü. Bugün onda ikili bayramdır da. Bayram bayrama qarışıb, ad günü ad günüyə qarışıb. Hə, doğrudan da, xoş təsadüf oldu. Aydan mənə dedi ki, müəllimə ad gününüzü bilirlər deyəsən. Dedim, yox, ola bilsin, başqa da kimisə doğum günüdür. Hətta reklam vasitəsində dedi ki, müəllimə, mən gedib deyirəm ki, mənim müəlliməmin də ad günüdür bugün. Bəli, çox əksinə də gəlib elə deyərdim, həmin dəqiqə bir dənə də doğum günü deyir mahnısını sizin üçün də ifadə edərdiniz. Nə xoş bizə. Həqiqətən bugün Ağdamımızın qayıtması və ordumuzun orada daxil olması bizim üçün sevincdirsə, eyni anda da biləm ki, sizə ikili sevincdir. Bugün artıq illərdir, bayaq da onu qeyd elədim ki, noyabr ayında doğulan kəslər artıq bəxtəvər kəslərdir ki, ad günləri bayrama qarışır, ad günləri özəl günümüzə qarışır. Ümumiyyətlə, noyabr ayı bizim üçün sentyabrın 27-sindən 44 gün ərzində oktyabr və noyabr daxil olmaqla bizim üçün həm ağır aylar oldu, həm də sevincli aylar oldu. Düzdür, şəhidlərimizi itirdik və eyni zamanda qələbəmizi qazandıq. Mən sizə bir foto göstərmək istəyirəm. Həmin o fotonu, bu çayı Ağdamlılar çox yaxşı tanıyır. Ağdamdan vaxtı ikən qaçqın və məcburi köçmüş şəxslər bu üç mərtəbə çayını çox gözəl tanıyır. Bəlkə də dostlarla, qohumlarla ad günlərində çox toplaşmışsınız. Bax, burada ad günlərinizi, şad günlərinizi qeyd etmişsiniz. Görün, ermənilər, bu vandallar, bu teröristçilər buranı nə günə qoyub. Hətta dəmirləri də elə bir daşıyıb özləri ilə aparıblar. Amma eyb etməz, bizim o vaxtı ilə də Ağdamlıların tanıdığı və sevdiyi o 3 mərtəbə, 4 mərtəbə çay evimiz yenə də bərpa olunacaq bilirəm. Siz nə qədər, ermənilər nə qədər də oranı dağıtsalar, nə qədər də bizim infrastruktura ziyan yetirsələr də, biz gəlib onun üzərində
O üzərinə bir dənə də yenisini düzəldəcəklər. Hətta onun dağıtdığımızın taşı da, kəsəri də, dəmiri də bizim üçün həmişə əziz olub və olacaq da. Mənim yardım sana sattım, ölmedim, bu günü gördüm, ha yazık hanım, bak ya. Abla kadar yardım sattım, aynen o, sana kurban olum, aynen o. Ha yazık hanım, bak ya, sana. Burası yok, burası yok. İllər sonra əskərimiz öz evini tapdı və öz evini tapıb kədərləndi. Əlbəttə, bu bir hissdir, bu hissi yaşamaq, bu hissi hal-hazırda görmək hər kəs üçün çox bir tərəfdən xoş, bir tərəfdən kədərlidir ki, insan öz evini görür, amma evindən vandalların, bax o teröristlərin heç nə saxlamadığını görür, amma təəssüflənməyin, heç nə təəssüflənmək lazım deyil. Çünki həqiqətən də aldığımız torpaqlarımızı, qazandığımız qanımızla qazandığımız torpaqlarımızı, canımızla qazandığımız torpaqlarımızın üzərində infrastrukturu elə gözəl düzəldib hazırlayacaq, elə gözəldir evlər quracaq ki, hətta mənfur düşmənimiz öz ərazisindən baxıb deyəcək ki, vaxtı ilə bizim yaşadığımız vəziyyət necə idi, indi necədir. Yəni, indi həqiqətən də hər şey daha yaxşı olacaq. İnşallah da ki, Şuşamızda, Qağdamımızda, Kəlbəcərimizdə, Qarabağımızda biz artıq bundan sonraki növbəti il üçün gələn özəl bu mart ayı Novruz bayramını elə gözəldir qeyd edəcək ki, mən böyük səbirsizliklə bizim azərbaycanlılarımızın ən çox sevdiyi bayramlardan biri olan Novruzumuzu gözləyirəm ki, artıq Ağdamımızın, Şuşamızın, Kəlbəcərimizin, Laçımızın şirniyyatlarını və orada keçirilən o festivallar, bayramları artıq burnumun ucu gözləyirəm. Bilirəm ki, çox gözəl olacaq. Tək ki pandemiyanı dəf edək, tək ki unutmayaq ki, hal-hazırda ölkəmizdə koronavirus adlı bir xəstəlik var, bu dəqiqə bir qrip var və bundan qorunmaq lazımdır. Ondan qorunaq ki, bu yayılmasın və tezliklə bu bəlanı da dəf edək ki, artıq böyük sevinç və həvəs hissi ilə biz öz bayramlarımızı qeyd edək. Siz yavaş-yavaş işlərinizi görməyə davam edin, görək indi nə çəkirdin dedin, bizə nə hazırlayacaqsan hal-hazırda? De görək. Mənzərə çəkirik sizin üçün. Aydan bu şəkli əslində sizə hədiyə eləmək istəyir. Ay, nə gözəl, təşəkkür edirəm Aydan, çox sağ ol. O zaman gözəl bir əsərini çəkəcəksən mən əminəm və mən o əsəri böyük məmuniyyətlə evimdə ən gözəl, ən istədiyim bir köşədə saxlayacaq. Təşəkkür edirəm sənə, çox sağ ol əzizim. Biz isə hal-hazırda efirə yekunlaşdırırıq. Sizin üçün ətir axtarırdım. Dəyərli redaktorumuz tapa bilmədim Nihal üçün ətirimizi. Zəhmət olmasa rəssamımızın da bir dənə ətirini gətirin. Çünki bugün onun da ad günüdür. Xanımımızı da ad günü münasibəti ilə təbrik edək. Və balaca Aydanımız bizim üçün nə hazırladı sonunda? Gözəl bir rəsm əsəri hazırladı. Aydan, təşəkkür edirəm. Ən dəyərli, ən özəl hədiyələrdən oldu. İmzanı da attın. Aydan Nihal. İndi qurumayıb. Qoyum qurusun. Biraz əlinizdə ehtiyatda olun, çünki çox batır boyalar. Bir balaca, bir balaca barmaqlarıma batdı, amma eyb etməz. Tək ki, xoş deyir olsun. Xoş, artıq bilirdilər ki, artıq bilirdilər ki, batıracam mən. Bəli, təşəkkür edirəm, çox sağ olun. Ətirlimiz gəldisə, ad günü təbrikimiz də gəlsin. Bugün bizim, görürsün, ikili ad günümüz var. Böyük qız olasınız deyirəm, təbrik edirəm. İnşallah Ağdamımız gəldiyi kimi bütün Qarabağımız da gəlsin, növbəti ad günlərimizi orada keçirək. Sizə isə təşəkkür edirəm bu cür istedadlı gənc uşaqlar, balalarımızı yetişdirdiyinizə görə. Sizdən isə dostlar, ayrılırıq, sabah unutmursunuz. Yenə də canlı yayımda sabahları 8:30-dan 12:00-a qədər bərabər olacaq. Və sabahları artıq Qarabağımızın turizmindən danışacaq. Odur ki, bu yayı, harada üzümüzə gələn növbəti ilin yayını harada keçirməyi planlayırsınızsa, sabah Günaydın Azərbaycanı izləyin.